Azərbaycanda hərbi qulluqçuları hərbi xidmətlə əlaqədar qoyulan qadağalar və məhdudiyyətləri müəyyənləşir. Axaraz xəbər verir ki, bu hərbi qulluqçuların statusu haqqında yeni qanun layihəsində əksini tapıb. Qanun layihəsinə əsasən hərbi qulluqçulara aşağıdakılar qadağandır. 1. Tətil etmək. 2. Seçkili orqanlarda vəzifə tutmaq. 3. Siyasi partiyalara, QYT-lərə, dini qurumlara və həmkarlar ittifaqlarına üzv olmaq. 4. Yığıncaqlarda, nümayişlərdə, küçə yürüyüşlərində və piketlərdə iştirak etmək. 5. Sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq. 6. Müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularına mülki peşə, orta ixtisas və ali təhsil müəssisələrində təhsil almaq. 7. Daimi yaşamaq üçün xaricə getmək. 8. Siyasi və dini təbliğatla məşğul olmaq. 9. Dövlət sirrini yaymaq. Ermənistan tərəfinin revanşist mövqeyindən çıxış edərək hərbi təxribatları davam etdirməsini qətiyyətlə pisləyirik. Konkret AZ xəbər verir ki, bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda qeyd olunub. Bildirilib ki, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumat verdiyi kimi 16 noyabr 2021-ci il tarixində dövlət sərhədində Ermənistanın törətdiyi hərbi təxribat nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 hərbi qulluqçusu şəhid olub, 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Ölkədə vəziyyətin gərginləşməsi və üçtərəfli bəyanatın icrasına maneələr törədilməsi məsuliyyəti bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Azərbaycan Respublikasının beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünə qarşı yönələn hər hansı təhdidlər və hərbi təxribatlar bundan sonra da adekvat şəkildə cavablandırılacaq. Ermənistanın Müdafiə Nazirliyi dündən Azərbaycan ilə sərhəddə baş vermiş hərbi toqquşma zamanı verdikləri itkilər barədə məlumat açıqlayıb. Publika AZ xəbər verir ki, noyabrın 17-si səhər saatlarına olan məlumata görə bir hərbçi ölüb, 13 hərbçi əsir düşüb, daha 24 hərbçinin taleyi barədə heç bir məlumat yoxdur. İtkin düşmüş hərbçilərin tapılması istiqamətində intensiv işlər aparılır. Məlumatda həmçinin iki hərbi postun Azərbaycanın nəzarətinə keçdiyi qeyd olunur. Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusu 7 şəhid verib. Qafqaz İnfo Müdafiə Nazirliyini istinadən şəhid olan hərbi qulluqçuların adlarını təqdim edir Leytinant Niftəliyev, Ümid Orucoğlu Gizir Cabbarov, Orxan Hətəm oğlu müddətdən artıq həqiqi hərbi xidmət. Hərbi qulluqçusu Kiçik Çavuş Əliyev, Natiq Yusif oğlu əsgər Ağayev, Elçin Mərfət oğlu əsgər Əlizadə, Elmin Samir oğlu əsgər Əliyev, Elçin Ramil oğlu əsgər Xəlilov Murad Qalib oğlu. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin üzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhədində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhədində törətdiyi təxribat və hərbi avantura tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin suveren ərazilərində xidmətini davam etdirir. Ermənistanın təxribatı nəticəsində yaranmış gərginliyə və qarşı durmaya görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Rusiya Azərbaycanla Ermənistan arasındakı sərhəddəki mövcud vəziyyətlə bağlı tərəfləri təmkinli olmağa çağırır və üçtərəfli razılaşmaların icrasını tərəfdardır. Publika AZ-ın xəbərinə görə bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Döyüşlərin yenidən başlaması ciddi narahatlıq doğursa da Rusiyanın vasitəçiliyi sayəsində bunu dayandırmaq mümkün oldu. Rəsmi Moskva vasitəçilik səylərini davam etdirəcək. Məsələni yalnız Qarabağla bağlı ümumi razılaşmaları yerinə yetirməklə həll etmək mümkündür, o deyib. Peskov Rusiya, Azərbaycan, Ermənistan liderləri arasındakı görüşün zəruri olduğunu, amma bunun üçün bütün tərəflərin razılıq verməsinin vacibliyini söyləyib. Rusiya-Azərbaycanla Ermənistan arasındakı sərhəddəki mövcud vəziyyətlə bağlı tərəfləri təmkinli olmağa çağırır və üçtərəfli razılaşmaların icrasını tərəfdardır.
Publikazın xəbərinə görə bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. Döyüşlərin yenidən başlaması ciddi narahatlıq doğursa da Rusiyanın vasitəçiliyi sayəsində bunu dayandırmaq mümkün oldu. Rəsmi Moskva vasitəçilik səylərini davam etdirəcək. Məsələni yalnız Qarabağla bağlı ümumi razılaşmaları yerinə yetirməklə həll etmək mümkündür, o deyib. Peskov Rusiya, Azərbaycan, Ermənistan liderləri arasındakı görüşün zəruri olduğunu, amma bunun üçün bütün tərəflərin razılıq verməsinin vacibliyini söyləyib. Rusiyanın Müdafiə Naziri Sergey Şoygu dünən axşam təcili olaraq Rusiya sülh məramlı kontingentinin ilk komandanı, hazırda isə Rusiya Silahlı Qüvvələrinin Cənub Hərbi Dairəsinin komandanının müavini general-leytenant Rüstəm Muradovun məzuniyyətdən geri çağırıb. Pravda az xəbər verir ki, bu barədə məlumatı Raparak nəşri yazıb. Məlumata əsasən Rüstəm Muradov Ermənistana gedəcək, daha sonra Azərbaycan tərəfi ilə şəxsən danışıqlar aparacaq. Rüstəm Muradovun məzuniyyəti dekabrın 5-i bitməli idi. Onun təcili şəkildə çağırılması ondan xəbər verir ki, Rusiya tərəfi belə hesab edir ki, bu vəziyyətdə yalnız Rüstəm Muradov danışıqlar apara bilər. Güman edilir ki, danışıqların mövzusu dünənki döyüş nəticəsində həlak olan və saxlanılanlara aid olacaq. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 16-sında dövlət sərhədinin Kəlbəcər və Laçın rayonları sahəsində ölkəmizə qarşı uğursuz geniş miqyaslı təxribatlar törədib. Azərbaycanın ordusu tərəfindən görülən qəti tədbirlər nəticəsində qarşı tərəfin hücumunun qarşısı alınıb, Ermənistan Silahlı Qüvvələrinin bölmələri canlı qüvvə və texnika sarıdan itki verərək geri çəkilməyə məcbur edilib. Oxu24.com bildirir ki, dünənki döyüşlərdə Ermənistan Silahlı Qüvvələrinin 23 hərbçisi həlak olub, 46 nəfər yaralanıb. Yaralıların 14 nəfərinin vəziyyəti ağırdır. İki strateji yüksəklik düşməndən azad olunub, ermənilərin iki postu darmadağın edilib. Ermənistan silahlı qüvvələrinə məxsus minatanlar, iri və orta çaplı pulemiyotlar, dəzgəh minatanlar, müxtəlif markalı snayper və antisnayper tüfəngləri tank əleyhinə reaktiv qururlar. Əl qumbaraları, gecə görmə və nişan hədəf alma cihazları, müxtəlif çaplı patronlar, piyada və tank əleyhinə minalar, avtomobillər, hərbi texnika və s. hərbi qənimət qismində ələ keçirilib. Ermənistan Rusiyanı şantaj etməyə davam edəcəksə, arzuladıqları kimi Qarabağın yox Zəngəzurun statusu ilə danışıqlara hazırlaşsın. Oxu24.com xəbər verir ki, bu fikirləri rusiyalı jurnalist, politoloq Maksim Şevçenko bildirib. O, ermənilərin sülh danışıqlarına yox, Rusiyanı kollektiv müqavilə təşkilatı ölkələrinin şantaja başlamağına münasibət bildirib. Bugün ermənilərə açıq şəkildə göstərildi ki, Rusiyanı şantaja davam edərsə, onlar tezliklə Qarabağın statusu deyil, Zəngəzurun statusu ilə bağlı danışıqlara başlaya bilərlər, deyə Şevçenko vurğulayıb. General Rüstəm Muradovun təyyarəsi Bakıdan İrəvana qayıdır. Konkret az xəbər verir ki, bugün İrəvandan Bakıya istiqamət almış göyərtəsində General Rüstəm Muradov olan təyyarə yaxın saatlarda İrəvana qayıdır. Ehtimal olunur ki, təyyarə sərhəddə toqquşmalar nəticəsində həlak olan erməni əsgərlərin cəsədlərini aparır. Sputnik Armeniyanın məlumatına görə təyyarədə əsir yoxdur. Muradov tərəflər arasında silahlı insidentlərin qarşısının alınması mexanizminin hazırlanması istiqamətində danışıqlar aparır. Ermənistan-Azərbaycan sərhədində gərgin vəziyyətin həlli prosesi araşdırılır. Əlavə məlumat veriləcək.